salğında onu o qədər öldürmüşdülər ki dırnaq arası. Yəni mediada bəzən Arif Quliyev öldü, öldü deyə e, yazırdılar. Onun obrazlarından birində salam sağ ol obrazı var idi, deyimi var idi. Bu dəfə əbədi həyata sağ ol dedi. Söhbət Arif Quliyevdən gedir. Artıq manşetlərdə bu xəbəri təksib edənlər olmayacaq. Son günlərdə COVID-19-dan bu koronavirusa əziyyət çəkən xalq artistinin demək olar ağciyərinin 90%-inin sıradan çıxdığını, buzlaşdığını deyirdilər və müalicə davam etsə də öz nəticəsini təəssüf ki, vermədi. Arif Quliyev deyəndə gözümüzün önündə belə Təbəssümlü, gülüşlü, həqiqətən də pozitiv bir insan canlanırdı. Onun obrazlarını sadalayaşa bitməz. Yəni 1950-ci ildə indiki Şirvandaya əvvəlkə Əlibayramlıda Anadanlı Varifquliyev. Şans bığəfəlatı qaynanara, lift əhvalatı Yarmüştar evləri köndələn yar tele tamaşalarında oynadığı rollar. Bəyin oğurlanmazsa, yaramaz, bəxtdüzüyi, o dünyadan salam, mənim ağ şairim, qəm pəncərəsi, alma almaya bənzər ağ gəmi kimi bədii filmlərdə canlandırdığı obrazlarla yadda qalıb və 1993-cü ildə də mərhum xalq artistimiz Mərsəpə bu fəxrə də xalq artisti fəxri adına layiq görülmüşdür. Tanrıdan Arif Quliyevə rəhmət diləyirik. Onun yaratdığı obrazlar, onun üzümüzə doğurduğu təbəssüm həmişəlik bizim ürəyimizdə qalacaq. Allah rəhmət eləsin və doğmalarına və başsağlığı diləyirik.